Vəkil Adil İsmayılov Azərbaycan Beynəlxalq Bankının 3 milyard 300 milyon dollar xarici borcu ilə bağlı şəkil paylaşıb. Həmin şəkildə Azərbaycan Beynəlxalq Bankının borcları haqqında müfəssəl məlumat yer alıb. Məlum olur ki, təkcə Cargil şirkətinə 715 milyon dollar borcu var. Cahangir Hacıyev həbsinin ilk günlərindən məhkəmədən bir neçə şəxslə üzləşdirilmə aparılmasını tələb edib. O şəxslərdən biri də Maliyyə Naziri Samir Şərifov idi. 2005-ci ildə o, istintaqa vəsadətlə müraciət edib ki, Samir Şərifovla üzləşdirilməsi təmin olunsun. Sabiq bankir üzləşdirilmənin protokollaşdırılmasını və cinayətçinin materiallarına əlavə olunmasını da tələb edirdi. Cahangir Hacıyevin mövqeyi belə idi ki, o, Beynəlxalq Bankdan kreditləri tək başına verməyib. Azərbaycan Prezidenti İlham Əliyevlə Ermənistanın baş nazir vəzifəsini icra edən Nikol Paşinyan Rusiyanın Sankt-Peterburq şəhərində görüşüblər. Görüş MDB dövlət başçılarının qeyri-rəsmi zirvə toplantısında baş tutub. Toplantı ilə bağlı müsahibə verən Prezident Administrasiyasının Xarici Əlaqələr Şöbəsinin rəhbəri Hikmət Hacıyev deyib ki, tərəflər əsirlərin hamının hamıya prinsipi əsasında dəyişdirilməsinin mümkünlüyünü müzakirə ediblər. Prezident İlham Əliyev Azərbaycanın bu məsələdə mövqeyini vurğulayaraq bildirib ki, hamının hamıya prinsipi əsasında dəyişdirmə tam olmalı və o cümlədən Dilqəm Əsgərov və Şahbaz Quliyev onların arasında yer almalıdır. Hikmət Hacıyevin fikrincə belə dəyişmə danışıqlar prosesinə müsbət təsir göstərə bilər. Biz illərlə cəza çəkmə müəssisələrində aparılan monitorinqlərdə iştirak etmişik. Fəaliyyətimiz üçün heç bir problem yaradılmayıb, ancaq bir müddətdir prosesdən kənarlaşdırılmışıq. Bizə edilən müraciət əsasında bir neçə gün öncə Əli İnsanovla görüşmək üçün hüquq müdafiəçisi Səidə Qocamanlı ilə onun cəza çəkdiyi müəssisəyə getdik. Hər şey öncədən rəsmi səviyyədə razılaşdırılmışdı. Çata-çatda cəza çəkmə müəssisəsi rəhbərliyinin adından zəng olundu ki, getməyin. Rəis içəri keçməyinizə icazə vermir. Bu sözləri açıqlamasında Dilarə Əliyev adına Qadın Hüquqlarının Müdafiə Cəmiyyətinin sədri Novella Cəfəroğlu deyib. Fransada sarı jiletlərin şənbə günü keçirdiyi etiraz aksiyasında saxlanılanların sayı 1726 nəfərə çatıb. Bu barədə ölkənin Daxili İşlər Naziri Christopher Castaner bildirib. O bildirib ki, aksiyanın 1220 iştirakçısı həbs edilib. Polisin saxladığı aksiyacıların böyük hissəsi Parisin payına düşür. Rəsmi açıqlamaya görə burada 1150 nəfər saxlanılıb, onlardan 619 nəfəri həbs edilib.